Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Nadir Qafarzadə ötən gün Instagramda son paylaşdığı video ilə gündəm yaradıb. O, mətbəqdə bir xanımla görüntülərini paylaşaraq evli olduqlarını deyib. Təzə arvad budur də, əziz dostlar, həyat yoldaşımla tanış olun. Bizə xoşbəxtlik arzulayın. Mətbuat az yeni sabah az istinadən xəbər verir ki, müğənninin bu paylaşımı isə izləyicilər tərəfindən bir mənalı qarşılanmayıb. Çoxları bunun zarafat olduğunu, bəziləri isə ifasını təhqir edib və bunu ona yaraşdırmadıqlarını qeyd edib. Mətbuat az yeni sabah aza sənətçi paylaşdığı görüntülər haqda açıqlama verərək yenidən evlənmədiyini qeyd edib. Dünən bəzi görüntülər paylaşdım. İnsanlar şoktan hələ çıxmayıb. Mənə zənglər gəlir. Tutaq ki, Nadir evlənib. İnsan evlənəndə onu söyürlər. Çoxları təhqirə keçdi. Əzizlərim, mən evlənməmişəm. Mən elə həmin Nadirəm və mən sevirəm sözünü bir dəfə deyirəm. Bu yaşdan sonra mənə yenidən evlənmək yaraşmaz. Artıq övladlarım böyükdür, gəlinim var. Dünəndən nəsil ata-ana qoymadınız. Neynək, biz buna öyrəşmişik. Mən o söyüşləri özünüzə qayıtsın deməyəcəyim. Ağzınız şirin olsun. Həmin görüntülərin nə olduğunu isə yaxın zamanda biləcəksiniz.